Bugünkü mövzumuzda siz dəyərli tamaşaçılarımıza fitrə zəkatı haqqında danışacaq. Mövzumuza başlamazdan öncə fitrə kəlməsinin lüğəti və terminoloji baxımdan mənasına qısaca nəzər yetirək. Lüğətdə fitrənin bir neçə mənası var, bir çox mənası var. Xilqət və İslam mənası o mənalar içərisində ən mühüm mənalardandır. Terminoloji nöqteyi nəzərdən fitrə zəkatı dedikdə, hər bir müsəlmanın himayəsində olan şəxslərin fitr bayramının axşamı qurub çağından ta fitr bayramının günorta namazına dək himayəsində olan insanların fitrə zəkatını vermə mənasını daşıyır. Xilqət və İslam mənasının da fitrə ilə uyğunluğu nədən ibarətdir? Bildiyimiz kimi, fitrə zəkatı insanın ruhunun və canının, bədəninin sağlamlığına fayda verən məsələlərdən biridir, fayda verən işlərdən biridir. Və fitrə zəkatını verməklə insanın ruhu və bədəni sağlam olur deyə fitrənin ilə xilqət mənası ilə uyğunluğu var. Və İslamla da uyğunluğu bundan ibarətdir ki, təbii ki, İslamda orucun səhih olma şərtlərindən biri və malın zəkatının kamilləşmə səbəblərindən biri kimi fitrə zəkatını vermək göstərilir. Bildiyimiz kimi, iki növ zəkatımız var. Bir malın zəkatı var, bir bədənin zəkatı var. Fitrə zəkatı insanın, yəni oruc tutanın bədəninin zəkatıdır. Bir nəfər ki, fitr bayramının axşamı, yəni məğrib azanından qabaq həddi-buluq olarsa və ağıllı olarsa, yəni əqli yerində olarsa və fəqir sayılmazsa, fəqir dedikdə, yəni yoxsul, imkansız kasıb, o kəsə, o şəxsə deyilər ki, bir illik xərclərini özünün, ailəsinin və himayəsində olan kəslərin xərclərini ödəmə imkanından, iqtidarından acizdir. Ola bilər, bir nəfərin bir illik xərci olmasın, amma aylıq gəliri olsun, ayba ay öz ehtiyaclarını və himayəsində olan insanların ehtiyacını təmin edirsə, həmin kəsə fəqir demək olmaz. İstər bir illik olsun, ya aylıq öhdəsin, özünün və öhdəsində olan insanların ehtiyacını ödəyə bilməyən kəsə ki, fəqir deyirlər, əgər belə bir şəraitdə, belə bir şəkildə olmayan bir kəs özü ağıllı ola, həddi-buluq ola və fəqir olmaya, həmin kəsə fəqir olana, yəni yoxsul, imkansız olana fitrə zəkatını verməsi vacibdir. Fitrə zəkatı hər bir mükəlləfə, oruc tutana 3 kilogram, bir sa, təqribən 3 kiloqramdan ibarət arpa, buğda, düyü və yaxud istənilən bir dənəli bitkilər, məsələn, qarıqdalı, noxud, mərcilərcə və s. bu kimi şeylərdən 3 kiloqram verməli. Ya özünü verməli və ya bunun dəyərində, məbləğində pul verməli. Bugünkü qiymətlə, bazar qiyməti ilə götürmüş olsaq, buğdanın 40-50 qəpikdən ibarət bəzi yerlərdə isə 30 qəpikdən ibarət kilosunun qiyməti, yəni 1 kiloqram buğda 30-40-50 qəpikdən ibarətdir. Ya hər bir kəs üçün, yəni adam başı, hər bir şəxs üçün, himayəsində olan kəs üçün ya 3 kiloqram buğdanın özünü verməli, əgər 30 qəpikdən götürmüş olsaq, 90 köpük 50-dən götürmüş olsa 1 manat 50 qəpik adam başı hər bir kəsə fitrə zəkatı çıxarmaq vermək vacibdir. Əgər fitrə zəkatını çıxarmazdan öncə, yəni Ramazan el-Mübarəkdə qurubdan qabaq, məğrib azanından qabaq, bayram axşamı, əgər bir nəfər qonaq olarsa, qonağın da fitrə zəkatı, əgər
ev yiyəsinin çörək yeyiləni sayılarsa, hesablanarsa, ev yiyəsinin boynunadır. Əgər ev yiyəsinin razılığı olmadan qonaq gələrsə, elə bir qonaq ki, gəlib, ev yiyəsi onun qonaq gəlməsindən narazıdırsa və yaxud da çağırmamış onun evdə olmasına razılığı yoxdursa, həmin halda qonağın fitrə zəkatı ev yiyəsinin boynuna gəlməz. Bir sözlə, bayram axşamı əgər istər qonaq dəvət edilsin, edilməsin, şəxsin, mükəlləfin çörək yiyəni sayılırsa, həmin şəxsə onun fitrə zəkatını vermək vacibdir. Bir surətdə, əgər ev sahibinin razılığı əsasında qonaq özü vermək istədikdə, həmin şəkildə belə bir hal baş vermiş olsa, ev yiyəsinin boynundan fitrə zəkatı götürürlər. Bu məsələ ilə yanaşı, əziz tamaşaçılarımız, bunu da bilək, ola bilər, bayram axşamı qurubdan öncə bir nəfər qonaq çağırmış. Qonaq iftar vaxtı onun yemək yiyəni, xörək yiyəni sayılmasa, iftardan sonra gəlmiş olduğu halda, baxmayaraq ki, qurubdan öncə dəvət etmiş, amma bu qurubdan müəyyən səbəblər üzündən gecikib, iftar vaxtı ev yiyəsinin yemək yiyəni, xörək yiyəni sayılmadığına görə dəvət etməsinə baxmayaraq qonağın fitrə zəkatı ev yiyəsinin boynuna düşməz. Əgər fitrə zəkatı kiminki boynuna vacibdir, başqasının verməsi ilə bunun boynundan düşməz. Mükəlləfin özünə vacibdir ki, versin. Əgər himayəsində olan insan, məsələn, xanım öz ailəsinin kişisinin himayəsində və yaxud da ki, ata-ana, yaşlı ata-ana ki, oğlunun himayəsində ya oğul qız ki, atanın himayəsindədir. Əgər fitrə zəkatını kimlər ki, onun himayəsindədir, o şəxsin himayəsindədir, verməsə günah işi o görmüş, əgər bunların özlərinin fitrə zəkatı vermə imkanı, iqtidarı yoxdursa, yəni maddi durumları o dərəcədə deyil ki, özləri hər biri özü özlərinin fitrə zəkatını vermə imkanında olsunlar, bu surətdə onlara vacib olmaz. Yəni, himayəsində olan himayədarın verməməsi ilə bunların özünə fitrə zəkatını verməsi vacib deyil. Əgər yaxşı olar ehtiyata əsasən özləri verə bildiyi halda öz fitrə zəkatlarını özləri versinlər. Və fitrə zəkatı məsələsi ilə bu məsələni də bilək ki, əgər bir nəfər qurub vaxtı, yəni bayram axşamı məğrib azanından qabaq əgər həddibuluq olmuş olsa, həmin şəxsə də fitrə zəkatını vermək vacibdir. Biz ki, söylədik, fitrənin bir mənası İslamdır. Lüğəti mənalarından bir çox mənalar var. Mühüm mənalardan ki, biri İslamdır. Biz baxıb görürük, hətta həmin günü oruc olmasa belə, oruc tutmayan insan üçün belə fitrə zəkatı İslamda verilməsi şərt buyurulan məsələlərdən biridir. Yəni, həddibuluq olmayan insan məğrib azanından qabaq, bayram axşamı həddibuluğa çatmış olduqda ona da fitrə zəkatı vacibdir. Və o vacibi məsələlərdən biri, hətta əgər biri müsəlman deyildisə, qeyri-müsəlman qurub çağı, yəni məğrib azanından qabaq müsəlman olsa belə, İslama gəlsə, ona da fitrə zəkatı vermək vacibdir. Biz ki, söylədik, fitrə zəkatının verilmə miqdarı ölçüsü 3 kiloqramdan ibarətdir. Təqribən 1 saatı 3 kiloqram götürülür. Sadaladığımız şeylər, məsələn, arpa, buğda, bunlardan birisinin ya özünü verməli və ya bunların miqdarında pul verməli. Bunları qarışıq şəkildə vermək olmaz. Məsələn, əgər istəyirsə, versin qarışıq şəkildə belə 2 kiloqram buğda, 1 kiloqram arpa. Bu
mükəlləfin boynundan götürülməz. Yəni qarışdıraraq, qarışıq halda. Ola bilər, məsələn, buğdadır, içərisində azacıq bir neçə dənə nəzərə çarpmayacaq qədər və yaxud baxanlar ürf cəmiyyət arasında deməzlər arpa ilə buğda qarışıb, belə bir qarışqanlıq, qatqılıq onun verməsinə maneçilik törətməz. Amma nəzərə çarpacaq qədər, məsələn, ikisini bir yerə qarışdırıb, əgər ayrılmış olsa, məsələn, 1 kiloqramı arpa çıxar, 2 kiloqramsa buğda, bu cür qarışıq şəkildə fitrə zəkatı vermək olmaz. Və eyni zamanda, məsələn, bir nəfər əgər buğda, arpa bu kimi şeylərin özünü verə bilmirsə, pulunu vermək istədikdə onun dəyərində başqa bir qiymətli bir şeyin həmin dəyərini fəqirlə qalanınısa özündə ortaq götürə bilməz. Və fitrə zəkatlarının vacib olmayan yerlərindən biri də əgər bir nəfər ki, həddi-buluğ idi, ağıllı idi, hüşyar idi və başqasının qulu deyildi və fəqir də olmadığı bir halda qurubdan öncə bu insana divanəlik, dəlilik baş vermiş olsa, yəni dəli olmuş olsa, artıq fitrə zəkatı onun boynundan götürülür, yəni ona vacib olmur. Və fitrə zəkatını kimlərə vermək olar mövzusuna gəldik deyisə və yaxud kimlərə vermək olmaz. Bildiyimiz kimi, seyyid seyyidə öz fitrəsini verə bilər. Hətta ola bilər Ramazan əl-Mübarəkdə, bayram axşamı bir nəfərin, yəni seyyid olmayan bir insanın seyyid bir qonağı olar. Bu çıxaran özü seyyid olmasa belə, çıxardığı fitrə zəkatı seyyidindir deyə mütləq onun fitrə zəkatını seyyidə çatdırmalı. Yəni, özünün və himayəsində olanların fitrə zəkatı ilə onu bir-birinə qatmamalı. Yəni, seyyidə yalnız və yalnız seyyidin fitrə zəkatını vermək olar. Amma seyyid olmayan bir yoxsula, fəqirə, ailəyə fərq eləməz. Seyyidin fitrə zəkatı verilsin ya seyyid olmayanın. Bugünkü mövzumuzda biz xülasa bir şəkildə fitrə zəkatının ölçüsü, miqdarı və vacib olan yerləri haqqında danışdıq.